çədə bütün məmurlar qan içəndir. Bu günlərim heç kəs danışmır, amma mən xalqın səsinə çatdırıram. Bu gün Azərbaycan da bütün analar mənə zəng edir, müraciət edir, inanır. Övladları həbsxanda olan insanlar var. Gündə çörəklərini güclən qazanırlar və məcburdur ki, bu kürdaxanıya sovrət gətirsin. Nəyə görə bu günlərim axı bizim 47 milyon Büdcəsi olan bir həbsxana ya nəyə görə sovqat gətirməli? Bu məsələnin başqa bir acınacaqlı tərəfidir. Bu günlər biz xalq olaraq bizi məhft eləyirlər. Səsimizi çıxartmadıqça əzillər, sındırırlar. Hansı ki, belə insanlar var ki, azad mətbuat, azad jurnalist və insanlar var ki, ucaltmaq istəyir o insanları da. Salıurlar mənim yoldaşım kimi həbsə. Məni əxlaqımla təhdid edib bu cür məmur. Mənə deyir damızdan yoldaşığı içərdə incidəcəm. Çünki Zakir Ferencovun oğlu özü korrupsiyada idarənin, hətta bir idarənin rəisidir və o əməliyyat hazırlayır. Korrupsiya idarəsinin rəisi. Dinləyin və eşidin. Sizin aşağıda təyin etdiyiniz o işçiləriniz əməliyyat hazırlayırlar. Sonra mənim telefonumu qanunsu olaraq götürür. Mənim şəxsi Facebook profilimi belə tutur. Baxın görün ölkəni necə idarə edirsiniz. Baxın görün bu xalqı hansı günə qoymusunuz. 40 gündür sizə insan kimi müraciət edirəm. Müraciət edirəm ki, mən yoldaşımla danışım. Mən yoldaşımın qanunsuz həbsinə etiraz edirəm. Salam. Mən onun burada qalmasını istəmirəm. Salaməleykum. Salaməleykum. Buyurun rəisə müraciət məlumatı. Nə oldu xanım? Elnur müəllim, siz məndən də gözəl bilirsiniz. Siz məndən də gözəl bilirsiniz bizim vəziyyətimizi. Vətəndaşlar gəlibdir. İctimai asayişi pozulur. Mən hansı ictimai asayişi pozuram? 40 gündür mənim hüquqlarım pozuldu. 40 gündür mənim ailəmin hüquq. Mən qışqırmıram, Elnur müəllim. Sizin yaxınlarınız, mənim də siz hələ bir bu insanlara səs verin. Danışın, xahiş edirəm. Kim razıdır bu həyatından? Nəyə görə bu həbsxanaya perdəçə gəlməlidir? Aynen. Əfqan Sadıqov bunu istəyirdi. Bu Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.